Cahangir müəllim, hər vaxtınız xeyir olsun. Və təbii ki, son dövrlər, son həftələrdə dünyada bir sıra ziddiyyətli proseslərin şahidiyik. Yadınıza gəlirsə, Prezident 31 dekabr Dünya Azərbaycanlılarının Həmrəyliyi günü və yeni il münasibəti ilə Azərbaycan xalqına təbrik müraciətində belə bir fikir demişdi ki, yəni dünyanı bugün güclər idarə edir və biz hər an hazır olmalıyıq. Yəni bu Cənab Prezidentin bir növ xəbərdarlığıdır. Bugünkü dünyada beynəlxalq hüquq normaları işləmir. Kim güclüdür, o da haqlı prinsipi. Əsas prinsip kimi bir çox ölkələr tərəfindən qəbul edilib. Bütün dünyada geniş miqyaslı silahlanma prosesi gedir. Belə olan halda biz hər an öz ərazi bütövlüyümüzü, suverenliyimizi, öz seçimimizi layiqincə müdafiə etmək üçün hazır olmalıyıq. Üstündən bir neçə gün keçməmiş artıq biz Amerika qitəsində, o cümlədən öz regionumuzda çalxalanan hadisələrin şahidi oluruq. Amma bizi daha çox bugün maraqlandıran bizim qonşuluğumuzda baş verən proseslərdir. Nəzərə alaq ki, siz prosesləri müxtəlif vaxtlarda yaxından izləmişsiniz, bugün də izləyirsiniz. Müxtəlif müsahibələr vermişsiniz, kitablar yazmışsınız, yeri gəlmişkən. Yeni Dünya Nizamı kitabı da sonuncu işlərinizdən biridir. İndi mən istəyərdim ki, bax, bu məsələ ilə bağlı bizə öz fikirlərinizi bölüşəsiniz. İranda nə baş verir və bu proseslərin baş verməsi nəyə gətirib çıxara bilər? Sonra detallı şəkildə təbii biz... Mən də salamlayıram. İnanın ki, bu günü təbii də mən öz həyatım boyu izləmişəm. Hətta, necə deyərlər, öz gənclik devrimdə SSR-nin dağılmasıyla bağlı fikirləşirdim. Təbii bunu gördük. Azərbaycanın müstəqilliyini gördük. Daha indi sonra bu 30 illik işğal devrimizi gördük və çox Allaha dua edirik ki, biz şəhidlərimiz Allah rəhmət eləsin. Biz öz torpaqlarımızı erməni qəsbkarlarından azad edə bildik. Təbii bunu da biz 30 il gözlədik. Ancaq sonda buna nail olduq. Mən şəxsən inanın ki, bu barədə dəfələrlə danışmışam. Müsahibələrim var, kitablarım var. Ancaq mənim yeganə bir arzum var idi. Yəqin ki, siz bir dəfə mənimlə müsahibə aparanda sual verdiniz. Bir neçə dəfə yadınıza gəlir yəqin. Mən dedim, yox, mən hələ Cənub Azərbaycan barəsində fikirlərim qalır və o günü gözləyirəm. Və bu son 2 həftə ərzində bu hadisələr başladı. İranda gedən prosesləri təbii də bugün bütün dünya izləyir. Təbii mən də izləyirəm və çox narahatçılıqla izləyirəm. Əlbəttə, bu belə olmalı deyil idi. Bu tarix barəsində uzun-uzadı danışıb vaxt aparmaq istəmirəm bunu. Hər bir Azərbaycanlı bilir. Ancaq onu demək istəyirəm ki, dünyada bəlkə də yeganə biz xalqıq ki, böyük bir əksəriyyətimiz, təxmini deyirlər 30 milyon, 40 milyon Azərbaycan türkü İran ərazisindədir. Bu İran deyiləndə bu məmləkət adıdır. İran tarixən türk ərazisi olub, türk dövlətləri olub. İran dünyanın ən qədim ölkəsi sayılır da, bu tarixçilər bunu bilir. Və onun da 1000 illik tarixi türklərlə bağlıdır. Səlcuqlarla, elə Səfəvilərlə, nə bilim, bütün Nadir Şahla, Qacarlarla uzun illər İran ərazisində türk dövlətləri olub. Çox təəssüflər olsun ki, 21-ci əsrdə İranda gedən proseslərdə bu Qərb Avropa ölkələrinin müdaxiləsindən Pəhləvilər hakimiyyətə gəldi və Pəhləvi rejimində demək olar ki, o devirdə də Azərbaycanda demokratik qüvvələr milli azadlıq uğrunda, həmçinin respublika quruluşu uğrunda mübarizə apardılar. Bilirsiniz, Səttarxan, Bağırxan, Pişəvəri. Bunlar da təbii də çox qanlı tarixlə yatırıldı. Əlbəttə, hər biri o tarix mənim dediyim kimi kitablarımda əks olundu. Nadir Əfşar kitabı yazarkən 2014-cü ildə İrana səfər etdim.
Vurguladığım kimi bu barədə də mən əsərlərimdə var. Çox məyus oldum. Böyük bir məmləkət, böyük bir ərazi və burada Azərbaycan millətinin, necə deyərlər, vəziyyətini gördüm. Çox acınacaqlı idi. Məktəblər yox, televiziya kanalları demək olar ki, yox. Heç kəs öz dilində danışmağa ictimai yerlərdə qorxurdular. Yalnız maşının içərisində, qapalı bir yerdə biz Məşəddə olduq, Təbrizdə olduq. Danışmaq mümkün idi. Çox acınacaqlı bir vəziyyət idi. Həm də iqtisadi cəhətdən Tehranın vəziyyəti, İranın vəziyyəti məni bu günə qədər də çox narahat edirdi. Ancaq bu son hadisələr bir qədər ruhlandırır. Həmçinin mən bu hadisələrdə Amerikanın prezidenti Trump'ı da dəstəkləyirəm. Həmçinin Trump'ın həm Azərbaycan-Ermənistan münasibətlərinə olan, bizə olan o müqavilənin də, sülh müqaviləsinin bağlanmasında dəstəyi, Trump, necə deyərlər, yolunun açılmasında olan dəstəyi, bu təbii 21-ci əsr Türkiyəsi adlanır. Bu həqiqi mənada da artıq Türk Dövlətlər Birliyinin yaranması, Türk-Azərbaycan münasibətləri, Orta Asiya respublikalarının münasibəti artıq demək olar ki, dünyada Türkün qüvvəsini göstərir. Və bugün İranda gedən prosesləri əlbəttə hər birimiz izləməliyik, həm buna da dəstək olmalıyıq. Mən elə hesab edirəm ki, bizim bu çıxışımıza da yəqin ki, kimlərsə baxacaq. Hər bir Azərbaycanlı demək olar ki, dünyada yayılan bəlkə də 50 milyondur, bəlkə də daha çoxdur. Bu hadisələrə dəstək olmalıdır və mənim arzum, istəyim ondan ibarətdir ki, İranda demokratik bir quruluş əmələ gəlsin. Mən bilirsiniz, hüquqşünasam, özüm də beynəlxalq sahədə belə hesab edirəm ki, bu son çıxışlara da baxıram. Burada həm Pəhləvinin qayıtması, bu da bir dəstəkdir. Ancaq onun yenidən gəlib İranda şahlıq rejimi yaratması absurddur. Həmçinin də indi son bu prezident seçkilərində Peşkanın qalib gəlməsi, Azərbaycan Türkü kimi Bakıya bir-iki dəfə səfər etməsi bizi sevindirir. Təbrik göndərmişdi, mənim yadımdadır. Mən belə hesab edirəm ki, bu birinci növbədə İranın konstitusiyasında bu dini rəhbərin mövqeyi o Sovet konstitusiyası kimi dəyişdirilməlidir. Təbii xalq prezidentini seçir, bütün dünyada olduğu kimi. Və Peşkan hakimiyyətində tanınmalıdır. Peşkan da bu keçid dövrü üçün, əlbəttə ki, İranda bu hadisələrə təbii ki, necə deyərlər, belə qırğınsız, qiyamətsiz, bunları keçid dövründə idarə etməlidir. Yəni, bu inqilab devirlərində, indi biz bu inqilabları yaşamışıq da bilirsiniz, Oktyabr inqilabı və yaxud başqa ölkələrdə gedən inqilablar, mən bunların İranda təkrar olunmasını arzu eləmərəm. Əslində, elə Qacarlar da Pəhləvlər tərəfindən devrilib, Pəhləvlər də qanunsuz gəlmişdi. Təbii, onlar şahlıq rejimi idi. Artıq dünyada bu krallıq, şahlıq rejimi demək olar ki, silinib gedir. Yəni, simvolik olaraq qalır. Ərəb ölkələrində qalsa da, bəzi Avropa ölkələrində təsəvvür edin ki, İngiltərənin kralı, o 18-ci əsrdə İngiltərə kralı da, indi İngilislər onu, necə deyərlər, simvolik saxladılar. Krallıq da bütün ərazisini, o müstəmləkələrini azad etdi. Hindistanı, Pakistanı, deyək, Kanadanı, Avstraliyanı özü buraxdı. İndi bugün bir dənə dünyada qalan böyük imperiya Rus imperiyasıdır. Təbii ki, Allah qismət eləsin ki, onun da biz süqutunu görək. Da indi bilirsiniz, dünyada bütün bu hadisələrin mən elə hesab edirəm ki, elə arxasında da bu Rus imperiyası durur. İranda gedən bu hadisələr, həmçinin Ukrayna-Rusiya müharibəsi, o barə başqa bir mövzu olsa da burada qeyd eləməliyik. Regionumuza bağlı məsələdir. Bəli, qanunsuz, təsəvvür edin, 4 il yaxınlaşır ki, Rusiya hansı hərbi əməliyyatdan, xüsusi əməliyyatdan danışır, başlaşmaq mümkündür. Ancaq mən şəxsən bu Venezuela hadisəsində çox dəstəklədim. Amerikanın orada da indi Venezuela'nın vəziyyətini təbii ki, bizim insanlarımız məlumatlıdır. Orada da dünyanın ən zəngin neft yataqları olmasına baxmayaraq
mən deyərəm ki, dünyanın ən geridə qalmış ölkələrindən biridir. İndi Latin Amerikasında Kubadır, da indi vəziyyətini bilirsiniz. Bizim devrin insanları bunu xatırlayırlar Fidel Castro ilə bağlı. Həm Panamanın vəziyyətidir, bilirsiniz ki, bugün dünyada narkotik maddələrin, necə deyərlər, qanunsuz satışından, yayılmasından məşğuldur. Həm də Venezuela, da indi bu Maduro'nun Amerikanın apardığı xüsusi əməliyyatı mən ürəkdən dəstəkləyirəm və elə hesab edirəm ki, yaxın bir müddətdə Venezuela xalqı da dünya ölkələrinin siyasına daxil olub azad, firavan yaşamaq hüququna nail olacaq. Elə dünən mən eşitdim ki, böyük şirkətlər, neft şirkətləri 100 milyard təsəvvür edin ki, dollar həcmində Venezuela investisiya qoymaq istəyirlər. Yəni, bu Azərbaycanın hamı xatırlayır da bu 94-cü ildəki həmin əməliyyatı. Onun sayəsində mən dünən Bakı şəhərinə çıxmışdım. Heyrətamiz bir gözəlliklə rastlaşdım. Hansı ki, bizim gəncliyimiz, həyatımızın çox hissəsi o Sovet devrində keçib, o Bakı küçələrində. Ancaq bugün inanın təsəvvür olunmaz dərəcədə böyük nailiyyətlər əldə olunub və mən inanıram ki, yaxın gələcəkdə də bizim əhalimizin də maddi rifahı, güzaranı daha da yüksələcəkdir. Ancaq bugün əsas mənim bu danışığımın məqsədi İranda gedən proseslərdir. Bir hüquqçu kimi demək istəyirəm. Birinci növbədə orada bu dini rejim, bu molla rejim çevrilməlidir. Bu 21-ci əsrdə belə bir rejimlə dövlət idarə olunmalı deyil. Artıq qanunlar var. Əlbəttə ki, din bizim üçün saflıqdır, bizim üçün böyük mədəniyyətdir. Ancaq o demək deyil ki, biz 21-ci əsrdə dini qanunlarla dövlət idarə olunsun, molla rejimindən. Əlbəttə orada mən belə hesab edirəm ki, indi orada internet işləmir, mən də müdaxilə eləmək istədim orada olan tanışlarıma. Telefonlar qapanıb və ahali bugün məlumat verdilər ki, bəzi mənbələr 200-ə qədər insan tərəf olub, 2000-3000 adam həbs olunub, ordu qüvvələri da indi ayağa qaldırılır. Təbii bunlar yol verilməz. Biz o inqilabları Sovet devrində yaşamışıq, onun tarixi də bizim üçün bugün də məlumdur. Mən də bir deyirəm də hüquqçu kimi elə hesab edirəm ki, bu dinc yollarla hakimiyyətdən bu molla rejimi özü istifa verməli. Axı bu kimə lazımdır? Siz elə təsəvvür eləməyin ki, oradakı o Sepahda, başqa qurumlarda təbii ki, o rejimin saxlanılması lehinədirlər. Elə də deyil. Hər bir mən İranda olanda gördüm, ancaq qorxu, müəyyən qədər təsirlərdən, o Sovet devrində biz yaşayıb görmüşük, o hissilərdən o rejimi dəstəkləyiblər. Peşkiyanın özünün hakimiyyətə gəlməsi böyük bir mütərəqqi addımdır Azərbaycan üçün də, elə İran üçün də. Bu keçid dövrü üçün mən bir siyasətçi kimi elə hesab edirəm ki, Peşkiyan hakimiyyəti bayaq vurğuladılar ki, istifaya getmək istəyir. Təbii bu da düzgün addım hesab etmirəm ki, anarxiya yaransın. İndi seçkilərdə bu qalib gəlib İran xalqı 50%-dən yuxarı səs verib. O bu keçid dövrü üçün hakimiyyəti saxlamalıdır və dediyim kimi ölkədə demokratik islahatlar aparılmalıdır, konstitusiya dəyişikliklər aparılmalıdır. Dini molla rejimi artıq İrandan necə olar, kənarlaşdırılmalıdır. İranın böyük potensial imkanları var. Həm neft, həm qaz, təbii sərvətlər, torpağı, ərazisi və İranda da Kürdlərin, Ərəblərin, Farsların demokratik, azad bir dövləti yaranmalıdır. Və onun da mən əleyhinəyəm, bəzi görürəm, çağrışlara baxıram, ay Farslar belə gəldi, ya Kürdlər elə getdi, elə deyil. Orada hər bir xalq azad olmalıdır. Onlar da, Farsların da oradakı bu rejimdən siz elə hesab eləmək. Yəni, xalqlar öz müqəddəratını təyin etməlidir. Onlar da bundan razı ola bilməzlər. Mən Fars, inanın bugün Türkiyə ilə mənim əlaqələrim genişdir. Bəlkə də
Türkiyədə, İstanbulda minlərlə İran vətəndaşları gedib ora sığınıblar. Orada çalışırlar, işləyirlər ölkədə olan ağır bu iqtisadi vəziyyətlə bağlı. Heç də onlar o rejimdən razı deyirlər. İranda azad və federativ bir quruluş yaranmalıdır. Həm Azərbaycan türkləri üçün, həm oradakı kürdlər üçün, orada 10 milyondan deyilənə görə yuxarı kürdlər də var, 40 milyona yaxın deyilən Azərbaycan türkləri var, ərəblər var, başqa millətlərin nümayəndələri. Təbii bu proses əlbəttə gözləyək də indi biz gözləmə mövqeyindəyik. Mən elə hesab edirəm, bütün Azərbaycanlılar, Azərbaycan dünyada olan türkləri, bizim siyasətçilərimiz, elə Milli Məclisimiz, hər bir insan bu sözünü bu devirdə deməlidir və biz dəstək olmalıyıq və çalışmalıyıq ki, tezliklə ən böyük problem də indi bu vurğulayıram, bu tarixi mən əsərlərimdə var və yeni əsərimdə də, yeni dünya nizamı əsərimdə də bunları vurğulamışam ki, elə bir xalq yoxdur ki, onun 40 milyon, 30 milyon deyilənə qədər məktəb olmasın, öz dilində danışa bilməsin. Və mən özüm gördüm İranda olanda, inanın türklər, Azərbaycanda bu türklər öz ana dillərində danışmağa çəkinirlər. Biz onu izah edirdik ki, biz Azərbaycanlıyıq, Azərbaycan vətəndaşıyıq. Mən hiss edirdim ki, onlar qorxurlar, çəkinir. İndi əlbəttə bu belə bir 21-ci əsrdə bəlkə də dünyada ikinci belə bir xalq yoxdur ki, onun 40 milyona yaxın insanı öz ana dilində oxuya bilməsin, onun şeirlərini, ədəbiyyatını, tarixini farslaşdırsınlar. Təbii bu heç də, o bir Marksın sözü var, deyir, öz xalqını əsarətdə saxlayan xalq heç də azad xalq deyil. Yəni belə bir məfhum var, mən elə hesab edirəm, bu farslara da aiddir. Başqa İran ərazisində yaşayan bütün xalqlara aiddir ki, onlar azad, demokratik bir cəmiyyət qurmalıdırlar. Bir də bunu da vurğulayıram. İndi vurğulandı ki, Trump çox böyük bir addım attı və göstərdi ki, əgər ixtişaşlara qarşı hərbi qüvvələr tətbiq olunsa, Amerika müdaxilə edəcək. Mən bunu da alqışlayıram. Çox böyük bir addımdır. 22-ci ildə bilirsiniz, o bir xanımın özünü da indi İran polisi tərəfindən tutuldu. Xanımın adı Əminə, əlbəttə. O devirdə də belə bir proses başladı, ancaq sonra bu İran qüvvələri tərəfindən yatırıldı. Ancaq mən bu dəfə elə hesab edirəm ki, Allah qismət edəcək ki, biz bu günü də görəcəyik. Biz İranda bu demokratik devrilişi görəcəyik. İranda olan xalqlarla azad yaşamaq hüququna malikdirlər. Bugün dünyanın əksər ölkələri, Avropası da, Amerika Birləşmiş Ştatları da təbii bunu çox ciddi surətdə izləyirlər. Və mən elə hesab edirəm ki, bu İranın dini lideri də bunları eşitməli, görməlidir və özü də azad və öz, necə deyərlər, sabit sürətdə hakimiyyətdən getməyi bacarmalıdır. Bunun özü də bir böyüklük olar onun üçün və gələcək İran xalqının, İran dövlətinin mənafeyi üçün. Cahangir müəllim, bir sual da verəcəm. Bax, bu proseslərdən sonra Azərbaycan Respublikası ilə orada yaşayan soydaşlarımızın münasibətlərinin tənzimlənməsində yeni dövr ki deyirik də açıla bilər. O dövr necə ola bilər sizcə? Mən belə hesab edirəm ki, o bir müddət, təbii də bilirsiniz, 200 ildən artıqdır ki, Şimali Azərbaycan, Cənubi Azərbaycan ərazilərinə bölünüb. Hətta mən öz birinci əsərimdə göstərmişdim ki, biz Azərbaycan Respublikasını Şimali Azərbaycan Respublikası adlandırmalıyıq. Təbii bir devir gələcək, buna da biz nail olacağıq. Ancaq əlbəttə bu proses bir qədər çəkməlidir. Birinci növbədə İranda dediyim kimi demokratik bir dövlət yaranmalıdır. Artıq bu dini rejimdən kənarlaşmalıdır və gələcək
nəsillər deyim, gələcək illər deyim, əlbəttə Azərbaycan vahid formada birləşməlidir və buna bizim haqqımız çatır və bilin ki, orta əsrlərdə Azərbaycan dövləti ən böyük imperiyalardan, ən böyük dövlətlərdən biri olub. Da indi bu Türkün tarixini bilirsiniz. Əlbəttə bunu Stalin 1944-cü ildə SSR Mərkəzi İcra Komitəsinin qərarı ilə Türk xalqlarının tarixini saxtalaşdırıb. Bizə keçirilən o tarix dərslərinin demək olar ki, 99%-i Türk tarixi haqqında həqiqətləri yazmayıb. Ancaq devir dəyişib və bizə də məlumdur ki, böyük Azərbaycan ərazisində həm Nadir Şahəfşarın, həm Səfəvilərin, elə Ağqoyunluların, Qaraqoyunluların, Səlcuqların çox böyük dövlətləri, imperiyalar olub. Bizim tarixçilərimiz də, yəqin mən inanıram ki, bu tarixi tezliklə yazacaqlar. Bizim orta məktəb, ali məktəb tədrislərinə əlavə olunacaq və hər bir Azərbaycanlımız da öz tarixini daha dəqiq və dürüst anlayacaq və buna da bizim haqqımız və hüququmuz çatır. Bax, siz qeyd etdiniz Yeni Dünya Nizamı əsərinizi. Mən də əslində girişdə bunu xatırlatmışdım. Cahangir müəllim, müsahibəmizin sonunda bu kitab haqqında tam ətraflı məlumat verərdiniz. Niyə? Çünki Yeni Qarabağnamə kifayət qədər populyar oldu. Biz o kitabın xarici ölkələrdə yayılmasının bir növ iştirakçısı və şahidi olduq. Və əminik ki, bu kitab da yayılacaq, tərcümə olunacaq. Amma bilmək istərdik ki, bu kitabın məzmunu nədən ibarətdir? Yəni, qısa da olsa istəyərdik tamaşaçılarımıza məlumat verəsiniz. Kamran bəy, deməli mən 2016-cı ildə bu hadisələrlə bağlı, yəni 2016-cı ildəki o aprel döyüşlərlə bağlı birinci fikir və düşüncələrim əsərini qələmə aldım. Həmin kitab burada qarşımızdadır. Daha sonra mən fikir, düşüncə və mülahizələrim əsərini qeyd elədim. O da həm İslam həmrəyiliyinə, həm Azərbaycanda Demokratik Respublikanın 100 illiyinə həsr olundu. Həm də üçüncü kitabım fikir, düşüncələrim və xatirələrim oldu. Orada da mən demək olar ki, bu hadisələrə bir daha qayıtdım və Azərbaycanda gedən suverenliyimizin bərpasına həsr elədim. Və o devirdə də biz Yeni Qarabağnamə əsərimizi yazdıq və o əsərimiz də İngilis dilində çap olundu və sizin də böyük bir minnətdarlıq edirəm elə bugün sayənizdə dünyanın əksər ölkələrinə, bəlkə də bir 50-yə yaxın ölkələrinə paylanıldı, həmçinin Ermənistana da göndərildi və o əsərimizdə biz sülh sazişinə də toxunduq ki, bütün müharibələrin sonu sülhlə bağlandığı kimi, onu mən 2021-ci ildə vurğuladım. Bu hadisələr də sülhlə tamamlanmalıdır. Çox yaxşı haldır ki, cənab prezidentimiz də Amerikada olan görüşlərdə Ermənistanın baş naziri ilə bu sülh haqqında danışıq getdi və inanıram 2026-cı ildə də bu sülh prosesi başlayacaq və tamamlanacaq. Artıq Azərbaycan-Ermənistan əlaqələri də, ticarət əlaqələri yaranmaqdadır. Əlbəttə, bu ermənilərin böyük bir qəbayəti idi. Mən o hadisələrin birinci gündən bu hadisələrdə iştirak eləmişəm. Bir polis zabiti kimi, necə deyərlər, 88-ci ildən düz 94-cü ilə qədər. Yüzlərlə, minlərlə şəhidlərimiz oldu. Həmi Daxili İşlər Orqanının əməkdaşları şəhid oldular. Mənim özüm də bu hadisələrdə ağır xəsarətlər aldım. Elə hesab edək ki, keçmiş olsun, tezliklə sülh bağlanacaq və Cənubi Qafqaz evi yaranacaq və burada da böyük potensial imkanlar var. Həm turizm sahəsində, həm nəqliyyat sahəsində. İndi bilirsiniz, Tramp marşrutu əmələ gəlsə, böyük Çin səddindən tutmuş, bütün Avropaya qədər böyük nəqliyyat dəhlizləri açılacaq. Bu da Azərbaycanın iqtisadiyyatına böyük təfələ veriləcək. Və mən axırıncı kitabım, daha doğrusu öz bir qədər də mənə doğma olan Gədəbəylə bağlı oldu.
necə deyərlər, o rayonun tarixindən bağlı oldu. Həmçinin bizim Göyçə mahalı ərazisindən bağlı oldu. O ərazinin də həmin kitabımızı mən, necə deyərlər, oxuculara təqdim elədim. Böyük Dədə Qorqud yurdu deyilən əsərimdən. Ancaq indi bu növbəti əsərimi demək olar azaltmışam. Bu yeni dünya nizamı. Elə bilin ki, bu da əsasən mənə bir ruh verdi ki, mən inanırdım ki, bu Cənubuda, İranda olan hadisələr tamamlanacaq. Bu əsərimdə də mən dünyada gedən bu proseslərə toxunurdum ki, yəni böyük bir Azərbaycan yox, dünya ərazisində artıq bu müharibələrə son verilməlidir. Nəinki elə bir bizim uzaq şərq, yaxın şərqdə elə Rusiya-Ukrayna müharibəsi, Latın Amerikası və yaxud bugün bilirsiniz də Tayland, Kamboca hadisəsi, ondan qabaq Hindistan, Pakistan hadisələri, bütün dünyada gedən bu proseslər və heç kəs də qarant verə bilməz ki, sabah hansısa başqa bir regionda da belə hadisələr başlayacaq. İndi əlbəttə bizim əlimizdən əsər yazmaq gəlir. Ancaq təbii ki, bəlkə də həmin bir devir gələcək ki, bu əsərlər də elə bizim həm beynəlxalq hüquqçulara, həm siyasətçilərimizə lazım olacaq. Mən elə hesab edirəm ki, 21-ci əsr artıq sülh əsri olmalıdır. Bu devirdə müharibələrə son qoyulmalıdır. Heç bir ölkədə müharibə olmalı deyil, inqilablar olmalı deyil. İnsanlar dinc, yanaşı, azad yaşamalıdırlar. Vurğuladım dünən, elə bir tədbirlə bağlı mən şəhər ərazisində çıxmışdım. Bir sıra ticarət mərkəzlərində olduğum, bir sıra, necə deyərlər, ictimai yaşa. İnanın, Azərbaycan xalqının necə rahat yaşamağını şahid oldum. Böyük mənə ruh verdi ki, bəli, məhz Azərbaycan xalqı da bugün belə bir azad, firavan yaşamaq hüququna malikdir. Cahangir müəllim, təşəkkür edirik maraqlı müsahibəyə görə və minnətdarıq. Siz də çox sağ olun. Mən elə gəlir ki, fikirlərimizi bölüşdük və arzu eləyək ki, 2026-cı ilimiz sülh, əmin-amanlıq və İrandakı gedən hadisələr də sülh yolu ilə demokratik proseslərə qədəm qoyacaq.